Əgər erməni tərəfi əlindəki mina sahələrinin bütün xəritələrini təhfil verərsə, o zaman bu döyüş bölgələrinin təmizlənməsi prosesini xeyil asanlaşdıracaq. Azərbaycan silahlı qüvvələrinin şəxsi heyəti və Rusiya sülh məramallarının itki sayını azaldacaq və mülki əhalinin ölümünün qarşısını alacaq. Bu sözləri Rusiyalı siyasi şərhlçi Alek Kuznetsov deyib. Alek Kuznetsovun fikrincə, Ermənistan Kəlbəcərdə baş verən faciəyə görə tam məsuliyyət daşıyır. Erməni tərəfi bu cür xoşməramlı jestlərə tələsmir. Bu da bu ölkənin rəhbərliyinin və silahlı dəvlərin komandanlığının keçən ilin payızındakı hərbi məğlubiyyətlə barışa bilmədiklərini sübutudur. Onlar siyasi düzəlişdə və sülh danışıqlarına getməyə hazır değillər. Ermənistan faktiki olaraq özünü Azərbaycanla müharibə vəziyyətində hesab etməyə davam edir.